Xəbər verdiyimiz kimi, ötən gün tanınmış gitara ifaçısı Nofel Süleymanov ehtiyatsızlıqdan oğlu tərəfindən qətlə yetirilib. Biqaz xəbər verir ki, bütün sənət dostları kimi bu hadisədən daha çox təsirlənən isə ona yaxın dost olan aparıcı Mikail Gülətdin oğludur. Mikail sosial media hesabında Nofel ilə görüntüləndiyi fotoları paylaşaraq gedişinlə bağrımı yandırdın, ziyarımı qopardın qardaş sözlərini yazıb. Onun sözleri herkesi kövrəldərək ürək dağlayıb.